Əhməd bəy məskəti türklərdən idi. Onun dayısı Ömər Faiq Neymanzadə, tanıyırsınız Molla Nəsrəddinin jurnalın əsaslarını qoyan bir insan. O Əhməd bəyə çox böyük təsir göstərmişdi. Və onlar üç qardaş idilər, üç bacı. Və hamı ali təhsil almışdı, xanımları da, qardaşları da, bacıları da, qardaşları da. Gürcüstanın Axalçıq, Türkiyə ilə sərhəddə olan bir yerdi. Axalçıq, Abastuman, Axalqalakiba, o oradandı. Orada doğulub. Sonralar Qori seminariyasında oxuyub, Bakıya köçüb, Moskvada oxuyub, sonra Bakıda fəaliyyət göstərib. 6 dil bilirdi. Bilirsiniz, qeyri-adi bir insan idi. Və təəssüflər ki, Azərbaycanda, Cümhuriyyətdə işləyən, fəaliyyət göstərən çox insanlar həlak oldular repressiya vaxtlarında. 32-də Əhməd bəyi birinci dəfə həbs etdilər, sonra sürgün etdilər Qazaxıstana. Sonra 37-də yenidən onu həbs etdilər və güllələdilər. Böyük bir şəxsiyyət idi. Və mən bilirəm ki, Cümhuriyyət vaxtı 100 nəfər cavan uşaqları o Əhməd bəyin təşəbbüsü idi və onun işi idi. 100 nəfəri bütün Azərbaycanı gəzib kəndlərdən ən talantlı uşaqları yığıb o göndərmişdi xaricə oxumağa. Bilirsiniz, o çox istəyirdi ki, onun milləti savadlı olsun. Çox böyük fikir verirdi savada. O 100 nəfər kimi ki o göndərmiş, hamısını yox etdilər. Biri də qalmayıb. Onlar qaydanda, onları şpion kimi qələmə verdilər və hamısı türmələrdə yox oldular. O, Komünist Partiyasına daxil olmadı. Ona təklif edirdilər. Və Bağırov şəxsən onu təklif edirdi və o imtina edirdi. Bəlkə o, bilirsiniz, mənliyinə sıxışdırsaydı mənliyini və Komünist Partiyasına daxil olsaydı, bəlkə də sağ qalardı. Bilmirəm. Ancaq o, demokratik fikirlərə malik olan bir insan idi və millətpərəst idi çox və onu Pantürkizmdə ona irad qoydular, ona görə də həbs etdilər 32-ci ildə. Topçubaşov Bakıda bir gün olmadığına görə onun vəzifəsini, parlament sədri vəzifəsini 2 ilin ərzində Həsən bəy Ağayev yerinə yetirmişdi. Onun 3 qızı var idi, böyük qızı Xurşid, Əhməd bəy Pepinovun həyat yoldaşı olub. Bir qızları olub, Sevda, mənim anam, sonra mənim anam ərə gedib
xalq artisti Lütfəli Abdullayeva. Və mənim atam çox fəxr edirdi ki, və uşaqlıqda mənə deyirdi ki, sən həmişə yadında saxla ki, sən Əhməd bəyin nəvəsisən. Sən ona layiqlı, yaxşı oxumalısan. Ona görə ki, sən deyirdim ki, əlbəttə baba, mən sənin qızlan deyir, yox. Sən ən birinci Əhməd bəyin nəvəsisən. Çox fəxr edirdi ki, Əhməd bəyin qızını alıb. Xurşud xanım anamla, anamın 5 yaşı var idi, anasının yanına getdilər. Yaxşı ki, onun evi var idi və onun yanında qaldılar. Və tezliklə Xurşud xanım başqa insana ərə gedib. Ancaq mənim anam nənəsi ilə qalmışdı və mənim anamı nənəsi böyüdü. Xədicə xanım Ağayeva, Həsən bəyin həyat yoldaşı. O da Tağıyevin dəvəti ilə 1909-cu ildə Bakıya gəlmişdi. Qadın məktəbində dərs demək üçün. Və Həsən bəylə tanış oldular, evləndilər. O da çox gözəl bir, mən sizə göstərim. Bu Xədicə xanımdır. Əhməd bəyin qaynanası, qaynatası Həsən bəy Ağayev, Xədicə xanım Ağayeva. Bu da Həsən bəy Ağayev. Bizim Musavat parlamentinin sədr müavini. Mənim ulu babam. Bu da Əhməd bəyin həyat yoldaşı Xurşud Ağayev. Xurşud xanım da ilk Azərbaycan xanımı musiqi şunas. Hacıbəyov rektor olanda bir neçə müddət Xurşud xanım onun prorektoru, konservatoriyanın prorektoru olub. Əməkdar incəsənət xadimi idi. Çox gözəl musiqiçi idi. Çox cavan rəhmətə gedib 46 yaşında. Bu da mənim anam Sevda Pipinova. Alman dili mütəxəssisi idi. Alman dili xarici dillər institutuna uzun illər işləyib, kafedra müdiri idi, alman dili kafedrasının müdiri idi. O da çox gözəl, mədəni, savadlı xanım idi. Anam danışırdı ki, bəzi insanlar var idi ki, bizi deyir görəndə nənəmlə küçənin o birisi tayına keçirdilər. Qorxurdular, insanlar qorxurdu. Qorxurdu salam verməyə. Repressiya olan ailələr çox çətin yaşayırdılar. Ancaq mənim anam, bilirsiniz, heç vaxt, necə deyim sizə, həmişə başı uca idi. O heç vaxt, bilirsiniz, deməyib ki, biz belə körlük çəkmişdik. Nənəsi işləyirdi, anam da işləyirdi. Bir müddət institutdan da onu çıxardırdılar. Sonra yenidən işə götürdülər. Yəni, çox çətinliklər olub. Hamı necə olardı? Elə. Anam kiçik idi. 32-ci ildə birinci dəfə Əhməd bəy repressiya ilə. Bilirsiniz, anam atası haqqında danışanda həmişə hansısa şən, hansısa ürək açan bir əhvalatlar danışırdı. Mən danışırdı ki, mən atam sürgündə olanda onun yanına gedmişdim, oturmuşdum, kitab oxuyurdum, gəlib atam deyir ki, ay Sevda, sən nə oxuyursan? Deyir, Dickens-i oxuyuram. Sən deyir, Dickens-i rus dilində oxuyursan, sən utanmırsan, Dickens-i rus dilində oxuyarlar. Dickens-i ingilis dilində oxumaq lazım. Puşkin-i deyir, ingilis dilində oxuyarlar, oxumaq olmaz. Rus dilində oxumaq lazımdır. Dickens-i də ingilis dilində, o gözəl ingilis dili, fransız dili, alman dili, fars dili, türk dili, 6-7 dil sərbəst bilirdi.
Əhməd bəyin qardaşı Zəki bəy, o filoloq idi, onun peşəsi idi, o 12 dil bilirdi. O da sürgün olunmuşdu, ancaq o 12 il sürgündə idi, qayıtdı Moskvaya, ancaq çox xəstə qayıtmışdı sürgündən, bir ilin ərzində rəhmətə gedib. Məhməd bəy də sürgün olunmuşdu, o da qayıtdı. Əhməd bəyli qardaşıdır? Hə, üç qardaş idilər, Əhməd bəy, Zəki bəy və Məhməd bəy. Hamısı bir ilin ərzində rəhmətə gediblər, ona görə ki, çox xəstə insanlar qayıdıblar sürgünlə. Anam danışanda həmişə çox, bilirsiniz, mənim anam elə insanı idi, deyirdi ki, hər bir insanın öz taliyi var. Heç vaxt demirdi ki, nə üçün mənim taliyim belə olub. Deyirdi ki, mən fəxr edirəm ki, mən belə ailədə doğulmuşam. Tale elə gətirib. Elə bir, bilirsiniz, tarixi vaxtda yaşayıblar ki, elə alınıb, elə taleyləri olub. Ona görə o, Əhməd bəydən danışanda həmişə nəsə belə ürək açıcı bir şeylər danışırdı. Heç vaxt kədərlənmirdi. 56-cı ildəki yenidən o repressiya olanları, qurbanları aşkar edirdilər və burada bir polkovnik Maksimov var idi. O, Əhməd bəyin işini aparırdı və mama ilə tanış oldu və dedi ki, mən istərdim sizə danışım ki, bilirsiniz, insanların çoxusu bütün protokolları nə qarşılarına qoyurdular, onlar imzalayırdılar, ona görə ki, elə işkəncələr verirdilər onlara ki, heç kim dözmürdü, heç kim dözmürdü. Ancaq deyir, Əhməd bəy, onu deyir, dırnaqlarını çıxartmışdılar. Bir dənə dırnağı yox idi əllərində. Heç bir protokolu imzalamayıb. Heç bir protokolu. Maksimov dedi ki, mamaya dedi ki, mən istəyirəm ki, siz bunu biləsiniz. 90%, 95% insanlar hamısını imzalayırdılar. Ona görə ki, o işgəncələrə dözə bilmədilər. Əhməd bəy deyir, hər şeyə dözdü. Və elə dərəcəyə Bağırova gətirdi ki, o onu güllələdi şəxsən.